Deməli 3 aşın yarışıdır. Komanda rəhbəri özü təqdim edər. Sən təqdim. İndi başlayırsınız. Sizə uğur arzu edirəm. Oyunun qaydalarını bilirsiniz. Ən tez cavab verən. Birinci komanda rəhbəri və ikinci komanda rəhbəri. Ümumiyyətlə komandalar səs salsa, yenə ona da siz baxırsınız. Başladıq. 1 2 3. Klaviatura nə üçündür? Birinci ödəmə. Sən arxaya, sən yerə. Hazırsınız? 1 2 3. Sistem bloku nə üçün istifadə olunur? İki arxaya keçin. Hazırsınız? Sitan nə üçün istifadə? İki arxaya keçin. İş masası nədir? Ay sağ ol. O birinci ödədir. Sən yerəsin. Backspace sürməsindən nə edirik? Çirik. Birinci ödədir. Keçəm mən. İkiz arxaya keçəm mən. Çox yaxınıma gəlirsiniz. Uşaqlar, bəs kameranı çəkəmirəm. Deməli. Simge nədir? Simge ayıqlarcı vardır. İkiz arxaya. Hazırsınız. Təbii informasiya modelini misal göstərin. Təbii informasiya modeli ağaq ola bilər. Sən keçirəm. İnformasiya neçə növ var? 5. Birinci ödədir. Sağ ol. Əgər kitab oxuyuruqsa, mənbə kimdir, qəbul etsin kimdir? Bir də deyirəm, kitab oxuyursan, mənbə kimdir, qəbul edici kimdir? Qəbul edici insandır. Ay, sağ ol, sən arxaya, sən yerə. Takdir informasiyası nədir? Deyiləm. Yox, takdir, takdir. Göz. Yox. Deyil. Takdir, əl qaxsın. Ay, sağ ol, sən arxaya, sən git. Monitorla nə inirik? Monitorla. Aha. Kiz dəyiləşik. Hırsız. Bax, informasiya prosesləri hansılardır? Eval etmək, örtmək, saxlamaq, qəbul etmək. Sən arxaya, sən git. Hazırsınız? Simge nədir? Simge nə idi? Simge nə idi? Simge kontrolun. Arasında. Ay, sağ ol. Arxaya sənə keçirək. Hazırsınız? Bəli. Algoritm nədir? Algoritm hadisə. Nə ardıcılıqdır? Hadisə. Hadisə. Yox, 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 yox. Hadisə. Hadisə. Olmadı ki. Hadisələrdən birini izləməkdir. Hadisə və hərəkət ardıcılıq. İkiz də keçin yerəcək. Sistem blokundan nə inirik? Açıq bağlamaq. Hazırsınız? Kompüterin neçə əsas hissəsi var? 4. 4. Sən kəs arxaya sən. İnformasiya əlikdən var. Hazırsınız. Tapşırıqlar panelarda yerləşir. İkiz arxaya. Aha. İnformasiya sözünün mənası nədir? Bilik yox. Bilik. Ay, sən kəs arxaya sən yerə. Bu sebebini sən demişdin. Hazırsınız. Vizual informasiya neydi? Görməklə. Sən arxaya sən yerə. Hazırsınız. İnformasiya texnologiyalarını misal göstərin texnologiyasına. Bir dənə misal göstərsə, danışmışdım. İnformasiya texnologiyası. Bir nəfər qalıb. Görək bu bir nəfər bəlkə hamısını unutdu, bilmək olmaz. Hə. Əgər belə deyim sizə ki, simge nədir? Simge ekranı sınaqdan keçəcək. Birinci ödədir. Hazırsınız? Bəli. İş masası nədir? Kompüterdir. Birinci ödədir. Aha, artıq 4 nəfəri qaldı. 1 2 3. Enter nəyir? Enter nəyir? Enter. Enter. Ağda qoy. Yox, yox, yox. Ay, sağ ol, ay çıxdım. Hazırsınız? Backspace düyməsi haranı silir? Ay, sağ ol. Yalan yazmışam mən sizə. Solo, solo. Hazırsınız? Kompüterin neçə əsas hissəsi var? 4. Halal olsun sənə. Deməli, hazırsan? Tapşırıqlar panelində yerləşir. Alqışlayın.